Mən yaxınlaşdıq tədbirdir, söküntüdür. Yaxınlaşdıq tədbirə, tədbirdə biri qayıtdı ki, hə, belə ucaq səslə başladı bizə alçalamağa. O şimdə söyüşlə belə, yəni ki, davay basın bayraq, vəsiqəsini də belə tutub belə edir. Ha, mən Milli Məclisin deputatıyam, deputatıyam. Mən qayıtdım, uşaqlar şey eləmək istəyəndə qayıtdım ki, əl deyməyim buna. Çünki qızmış, söyüşlər söyüldü bu adam. Qızmış talpadır da, döymək istəyirlər. Mən götürdüm, yığdım rəisə ki, bəs Rəşada. Dedim, Rəşad Əliyə, bəs rəis, bəs halq əziyə, burada bir deputat var. Söküntün də göstəriş vermişsiniz ki, çəkilişini edin, sökün, ya məruz edin. Ha, yaxşı sökəyirəm. O restoran da Murad adında bir şəxsə malikdir. Adı da Murad restorandı. Murad restorandı Xocəsən şeydə, Sultəpəyə gidəcəyində. Murad restoran. Yəni o restoranın haqqında danışıram. Qayıtdı ki, bəs şeydir. Şey nə donadı? Bəs işte qəbəyin zəbu. Ha, boşum Murad Şadlıq sarayını tikintisinə deputat ad boy verdim. Dedi tədbiri davam eləyin. Dedim burada deputat var. Dedi tədbiri davam eləyin. Dedim hə rəis, bəs deputat var burada. Nə deyir tədbiri davam. Bunu niyə niyə? Mənə tullayın, vırın tullayın bir qırağa. Dedim, rəis, bu deputatdır ya, bunu nətər vurmaq, bu düz gəlmir axı, belə qırağa çəkmişəm, danışıram. Bunu mənim dilimdən eşidənlər ki, mən etiraz eləndə, yəni deyirəm, bu deputatdır da, bunu olmaz axı, bu şu konkret cinayətdir. Boşum, buna nalladılar. Bu yetimə nalladılar, yetim yarı ölümcül halda. Deputatı döydülər. Vırdılar, döydülər nədir? Deputat deyirəm, bir dənə yumruğa ölümcül ala düşdü. Deputatı ayıltdılar, boşum su, mu, qan içində, qastuk, mastuk. Bir dəqiqə, 3000-ə yaxın insan bu deputatın adını maraqlanır. Bunun kimliyi çox rica edirəm, bəlkə yadınıza düşər ki, bu deputat kimdir? Kimdir bu Rövnə Abdullayevin yumruğu? Bu özünə deputat kimi təqdim eləmişdir, yəni mən o şey yadımdadır da.